Selamünaleyküm kardeşim. Selamünaleyküm. Tamam. Amine Building, Zompanya'ya hoş geldiniz kardeşim. Teşekkür ederim kardeşim. Bizim işlerimize baksın. Aha. Bak göz kabağında da. Niye bizden danışırlar? Bak göz kabağında. De yatağı otağına bak. Adam istiyor girsin yerden. Çok köşe yatsın, yatsın, hiç para uzanmasın. Çok. Bak, kardeş bak. Evi tikirik, təmir edirik, dizayn veririk. Sizin kimi düzdür, belə niyə o doğru insanlarla çox işləməm ki? Yəni biz evi dediyim kimi təmir edirik, dizayn edirik. Sənin evi, and ola Allaha. Elə təmir edirəm, elə dizayn edirəm, evi tanımarsan. O dərəcəyə gələrsən ki, girərsən, deyirsən ki, mən bu evə layiq deyiləm. Mənim kimi it günündə adam mən bu evə girəmirəm, evdən çıxıb gedərsən. Sənin evi elə tanımaz vəziyyətdə. Vurma qardaş. Gedib girərsən qonşunun evinə, qonşunun evi gəlir şərəfsiz. Sən nəğarsan burada? Sən kimsən? Sənin nə işin var belə? Sən ağrıdır. İstəyirsən o evi? Bu evi, ev sənə çox qardaş. Mən bir yaxdan sənin videoya baxıram, sən çox əzilib üzülürsən. Sən çox belə normal adamsan. Niyə qardaş o belə? Sən bespatov adam olursan. Mən o 30% mənim üçün ödəniş verəsən, düzdür? Bəli. İş başladı 30% verdim. Bəli. İşi qurtarandan sonra mən sənə belə görəm ki 70% alamayacam. Niyə qardaş o belə? Mən imenlə sənə hörmətsiz deyiləm, çıx söylə.